Əziz insanlar, çox sağ olun. Bütün bunları qəbul etmək mənim üçün çox çətindir. Bilirəm ki, hamınız bilirsiniz ki, bir saniyə deyil, bir dəqiqə də sizi unutmuram. Bu açıqlamanı Ermənistanın başnazir səlahiyyətlərini icra edən Nikol Paşinyan seçki kampaniyası çərçivəsində Ayqehovit sakinləri ilə görüşü zamanı söyləyib. Yeri gəlmişkən, Ayqehovit cəmatı Paşinyanın ayaqlar altına quzu kəsib, onu şəraba qonaq ediblər. Buna cavab olaraq başnazir səlahiyyətlərini icra edən Paşinyan deyib ki, bütün bu hörmət qəbul ediləndir. Nə baş verdiyini bilin, hər şey arzularımıza çatmaq üçün edilir. Bu atmosfer uğur qazanacağımızı göstərir. Sizə çox minnətdaram. Ayqehovitin məşhur şərabını şərəfinizə içirəm deyən Paşinyan bir anlıq xoşbəxtlikdən sərxoş olub.